Allah subhanahu wa ta'ala səni ibadət etmək üçün yaradım. Və mən xalaqdül cinnə vəl insə illə liyabuduq. Mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaraddım. Bu da ibadəti mənasını bilməyin, ibadətin nə olduğunu bilməyin mühüm bir qaydasıdır. Çünki bəzi insanlara bu qaranlıq qalır və deyir ki, Allahın bizə əmr etdiyi ibadətin mənası nədir? Əgər sən bir şeydə iki vəsfi bilərsənsə, bil ki, iki şeyi bilərsənsə, bil ki, o ibadətdir. Birinci şey odur ki, necə ki zikr olunur ki, Allahın sevib və razı qaldığı gizli və açıqda olan sözlər və əməllər. Birinci şey Allahın sevdiyi. Allahın sevdiyi. İkinci şey isə razı qaldığı. Razı qaldığı, yəni bu da o deməkdir ki, onu gərəkdirir ki, Allah subhanahu wa ta'ala bunu bizə ibadət etsin, əmr etsin. Deməli, nə zaman ki bir Allah subhanahu ta'ala bir feyli sevirsə və ondan razıdırsa və öz qullarına onu təşri edibsə, əmr edibsə və onu qullarından bəyənirsə, deməli bu nədir? İbadətdir. Hər hansı bir şey gördükdə ki, bu əməldə iki şey var, sevgi və razılıq, bil ki bu nədir? Bu ibadətdir. Və bir şeyin, hardan bilirsən ki, Allah Taala onu sevir və razı qalır? Birinci, Allah Taala onu əmr edir. İkinci, onu edənləri tərifləyir. Üçüncü isə onun əksindən çəkindirir. Hər hansı bir əməldə iki şey varsa, Allahın sevdiyi, sevib və razı qalıbsa, deməli bu nədir? İbadətdir. Deməli, namaz ibadətdirmi? Bəli. Niyə? Çünki Allah Taala onu sevir. İkinci, çünki Allah Taala nədir? Birinci, ibadətdir. Niyə? Çünki Allah Taala onu sevir. İkinci ibadətdir. Niyə? Çünki Allah Subhanahu Taala onu bizə din eləyib. Dində qayda eləyib. Dinin ayinlərindən eləyib. Allah Taala onu əmr eləyib. Biz dedik ki, Allah sevir və razı qalır. Razı qalmağı da nəyə gərəkdirir? Əmr eləmək. Deməli, Allah Taala bunu birinci sevirsə namazı, namaz ibadətdir. Niyə? Birinci, Allah Taala onu sevir. İkinci isə hardan bildiyi ki, Allah Taala sevir, əmr eləyir, namaz qılanları tərifləyir və namazın tərkindən çəkindirir. İkinci, Allah Subhanahu Taala onu bizə nə eləyib? Din eləyib və ibadət eləyib. Deməli, oruc ibadətdirmi? Bəli. Niyə? Çünki Allah Subhanahu Taala onu sevir və onu bizim üçün nə eləyib? Əmr eləyib, ibadət eləyir. Deməli, bir şeydə əgər bu iki məsələ cəm olarsa, o zaman o nə olar? İbadət olar.